Tərkibində 100-dən artıq vitaminlər olan buğda cücərtisinin suyu, qanı yenilənməsi özəlliyi ilə diqqəti çəkibdir. Dadı çox da xoş olmadığı üçün bir qurtum içdikdən sonra ağız dadını düzəltmək üçün ardınca bir dilim portağal yemək yaxşı olardı. Bu müalicə üsulu haqqında ondan çox kitab yazılıb. Ancaq bunu hər hansı bir yeməyə qatıb içmək olmaz, çünki faydasını itirə bilər. Y, C, A, B, B12, B9, B8, B6, B3, B2 və B1 kimi vitaminlərlə zəngin olan səməni suyu həmçinin mikroelementlərlə də boldur. Kuprum, dəmir, maqnezyum, potasiyum, mangan, yod, kalsiyum, fosfor, selenium, sülfum, bor, xrom, kobaltla zəngindir. Çəmən suyu %70% xlorofillə doludur. Faydaları haqqında. İnsan orqanizmində qanı təmizləyir və qan mübadiləsini normallaşdırır. Hemoqlobini artırır, diş çürümələrinin qarşısını alır, ağızda 5 dəqiqə saxlanılarsa diş ağrısını dəf edir, yaraların tez sağalmasını təmin edir, qara ciyəri təmizləyir, şəkərə xeyirlidir, saçların ağarmasının qarşısını alır, bədəni bakteriyalardan təmizləyir, dərini yeniləyir, bədəndəki ağır metalları təmizləyir, xərçən xəstəliyini sağaldır, üzdəki qırışları açır. Suyunu içə bilməyənlər gündə bir xörək qaşığı cücərdilmiş buğda yiyə bilər. Cücərtini hazırlamaq üçün buğda təmiz yuyulur, hər gün üstünə nəm tənzif salınır, səməni kimi cücərdilir. Ağ cücərtlər çıxdığı halda yeməyə başlamaq olar. Videomuzu bəyəndinizsə, kanalımıza abunə olmağı unutmayın. Abunə olarkən kənardakı zəng işarəsini də tıklayın ki, yeni video yüklədikdə xəbəriniz olsun. Hər zaman sağlıqla qalın.